بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وصحابته أجمعين. رب اشرح لي صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، أمي جوز نفسما ناقص نفسما سورد السن كرامتي فشرفت نفسزا الله سبحانه وتعالى حق تقواسنا قوخماغي والله تعالى هدودلارını الله تعالى أمر ettiği kimi yerine yetirip onları emin etmeyi nesil edilirəm. Və bugünkü gündə qarışdırıq, götürəcəyimiz kitab Şeyx Rabinin Həfizullahın 4 risalə və yaxud da 4 qayda adlı kitabıdır və bu kitabı tərtib edən də Şeyx Əhməd Zəhran Həfizullahdır, Allah şeyxi qorsun. Və bu kitabın 4 qismindən ən birincisi olan Peyğəmbər s.ə.v-in özünün qədir, qiymət və məkanı və onun hüquqlarını və haqlarını məkanı haqqında olacaq. Çünki Peyğəmbər s.ə.v-in özünün qədir qiyməti və onun dininin və yaxud da onun hüquqlarının qədir qiyməti müəyyən qədər fərqlənir, qardaşlar. Çünki biz bilirik ki, Əhlüsünnə təkcə Peyğəmbər sallallahu əleyhi və səlləmin gətirdiyi dinlə dinlə yox, daha doğrusu gətirdiyi dinə, saf xas olaraq gətirdiyi dinə yox və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmin şəxsi özünə də qoyduğu hörməti ilə başqa firqələrdən fərqlənir. Məsələn, bəzi firqələr var, görürsünüz ki, yalnız gətirilən dini Quran və sünnə ilə kifayətlənib Peyğəmbər sallallahu əleyhi və səlləmin özünə şəxsi olaraq ədəbində və yaxud da müamilələrində fərqlənirlər. Və onlar bəziləri deyirlər ki, o sadəcə olaraq bir şəxs idi və gətirdiyi önəmlidir. Amma şəxsi öz olaraq, yəni adi bir insan idi. Bəzi zəlalət firqələri var, belə firqələr var. Ona görə də hər bir müsəlmana Peyğəmbər sallallahu əleyhi və səlləmin özünün qədir qiymətini bilməsi və onun gətirdiyi dinin, yəni bu sünnənin qədrini qiymətini bilməsi lazımdır. Və Şeyx Rabi Həfizullah da Peyğəmbər s.ə.v-in hüquqları haqqında və Peyğəmbər s.ə.v-in sünnəsinin məkanı haqqında təlif etdiyi bu kitabda bunları bizə öyrədəcək. Sadəcə ilk olaraq qarışlar, müqəddimədir. Çünki müqəddimə hər bir kitabın, hər bir elmin əvvəlidir. Müqəddimənin olmasının faydalarından, ən böyük faydalarından odur ki, hər bir alimin və yaxud da şeyxin sənə öyrətmək istədiyi o kitabı müqəddimə ilə başa düşməyə rahatlaşır. Müqəddimə ilə başa düşməyə rahatlaşır və ona görə biz müqəddiməni tərk eləməyəcəyik və müqəddimədə də böyük faydalar var, çoxlu faydalar var. Allah Subhanahu wa ta'ala bizi o faydalardan bizə xeyirli şəkildə, Allah Subhanahu wa ta'ala razı qalacağı şəkildə faydalanmağı nəsib etsin. Və sonra şeyxin ümumiyyətlə bir qısa olaraq demək istəyirəm ki, bilirsiniz ki, kitablarının çoxu Əhlüsünnə mənhecinə əlaqədardır. Baxmayaraq ki, şeyx fərqli-fərqli mövzularda, xüsusən hədis mövzularında kitabları olsa da belə, o kitabların çoxusuna Əhlüsünnə mənhəcinə toxunulur, əlavə faydalar olaraq toxunulur. Və bu kitabda da həmçinin şeyx Əhlüsünnənin mənhəcinə və sələfi salihin başqa firqələrdən, başqa havalardan fərqləndirən mənhəc, yəni metoduna, yoluna toxunur. Və şeyx burada buyurur ki, müqəddim olaraq şeyx burada buyurur ki, Əhlüsünnədən başqa kənarda olan, Əhlüsünnədən kənarda olan sözlər rəylərdən və havalardan başqa bir şey deyil. Və o rəylər və havalar bidətlərə yol açır və bidətlərə gətirir, çıxardır. Və o bidətlər və havalar insanın Allah Subhanahu wa Taala'nın Allah Taala'ya olan imanı və Muhammed sallallahu əleyhi və səlləmin gətirdiyi sünnəyə olan imanında naqisliklərə yol açır. Və o naqislikləri bağlamaq üçün ən böyük qapı insanın şər əhli ilə hava əhli ilə arasındakı olan şəriətimizin bizə öyrətdiyi məsafələrin olur. Çünki əgər məsafələr olmasa, hər kəs öz dinini özü kimi yaşasa, bidət əhli bidətini yaşasa və xeyir əhli xeyri yaşasa və aradakı buğz, yəni ki, ayrı seçkintilik olmasa, artıq bu hizbiliyə yol açacaq və bugünkü gündə görürsünüz ki, bu batil firqə nə qədər də ayaq açıb yeriyib. Şeyx burada Muhammed sallallahu aleyhi ve sellemin hadisiyle başlayır ve Allah Resulü buyurur ki: "Avtaq al-ara al-iman al-hubb fillahi wal-bughd fillahi." İmanın ən üstünlüyü, imanın ən üstünlüyü Allah üçün sevmək və Allah üçün də qəzəblənib buğz etməkdir. Fikir verirsiniz də qardaşlar, buğz etmək əslən belə baxışda yaxşı bir şey deyil. Kiməsə buğz etmək, kiməsə aşağıda görmək, kiməsə özündən aşağıda görmək və s. Amma batil əhlinə gəldikdə isə, batil əhli ilə xeyr əhlinin arasındakı məsamələrə gəldikdə isə şəriət orada buğzu hala görüb. Şəriət orada buğzu hala görüb. Çünki o buğzun səbəbi ilə iki firqə bir-birindən fərqlənəcəklər.
Əgər o buğz olmasa, iki firqə öz əməlləri ilə, öz etiqadları ilə yaşasalar da belə, artıq o buğz olmadığına görə artıq arada fərq olmayacaq. Necə ki, bugün nə qədər batil əhli var ki, necə ki, şeyx də buyurur ki, hürriyyə, hürriyyə deyə çağırırlar. Yəni, azad olmaq lazımdır. Hər kəs öz mənhəcində, hər kəs öz istəyirlərində qalsın, amma hürriyyə olsun. Hamımız o hürriyyənin üzərində qarış olaq. Fikir verirsinizsə, qardaşlar, batil əhlinin dəvətlərindəndir ki, hər kəs özü üzərində, öz mənhəcinin və yaxud öz yolunun üzərində qalsın və o yerin üzərində qardaş olaq. Əgər burada bünyansa bir nöqtəyə qardaşlar fikir versəz görərsiniz ki, onlar da orada etiqad etdilər, dedilər ki, biz onsuz da burada qalacaq. Biz burada qalacaq. Yəni, onlar qəbul, artıq onlar, yəni, o bugünkü gündə o şübhələrə düşən əhlüsün nəyə özləri örgətdilər ki, sizin dəvətinizin bizə faydası olmayacaq. Onsuz da biz buradayıq. Biz burada qalacaq. Əl-hürriyyə budur. Sən azad ol, biz də azad olaq. Necə ki, bu dinlər arasında, necə ki, şeyx burada buyurdu, necə ki, bu dinlər arasında da var və həmçinin də İslam dininin içərində olan, içərisində olan firqələr arasında da var. Necə ki, Allah Rəsulü buyurdu ki, ümmət neçə qismdən ibarət? 73 qismdən ibarət, 73 firqədən ibarətdir. Onların hamısında bu var. Hərəsini xas olaraq başqa xeyr əhlindən seçən firqələr, seçən, daha doğrusu, üzr istəyirəm, fərqlər var. Və o fərqləri deyən şəxslər də deyirlər ki, hamı öz olduğu kimi qalsın. Və burada şeyx də Peyğəmbər sallallahu əleyhi və səlləmin sözünü gətirir, həsən hədisdir, ki, imanın ən üstünü, ən əvfəq, yəni ən təmizi odur ki, İnsan Allah üçün sevsin və Allah üçün qəzəblənsin. Allah üçün sevmək aydındır dininə görə. Bəs Allah üçün nifrət? Allah üçün nifrət onun dinində onun naqisliklərinə görədir. Malına görə yox. Bugün təəssüf olsun ki, mala görə buğz eləyənlər çoxdur. Aydındır. Mala görə buğz eləyənlər çoxdur. Amma dinə görə buğz eləmək əslində şəriətimizin bizə öyrətdiyi o idi. İnsan dininə görə kiməsə buğz etməlidir. Yəni dinində olan onun xəta və səhvlərinə görə. Bəlkə Allah Subhanahu va Taala öz kitabında buyurur ki: "Lə təcidu qawman yu'minuna billahi vel-yevmil-axir yuwadduna man haddallaha və rasuluhu." Hətta Allah Taala deyir ki, sən bir qovm tapmasan ki, hətta fikir versəz qardaşlar, Allah Subhanahu va Taala qovm niyyətə burada qovm nə kitabda gəldi? Yəni ki, tək olduğu halda gəlir. Bütün qovmlar yəni. Bütün sifətlər, bütün qovmlar. Elə bir qovm tapmasan ki, onlar Allaha təbii ki, Allaha və Rasuluna iman gətirən elə bir qovm tapmazsan ki, onlar Allahın və Rasulunun hüdudlarına, şanlarına dost olsunlar. Və Allah Subhanahu və Taala ən yüksəyini məsələ seçir. Və deyir ki, وَلَوْ كَانُوا أَبَاءَهُمْ Hətta olan valideynləri, ataları olsa da belə. Və sonra Rəbbim deyir ki, وَأَبْنَاءَهُمْ Hətta oğulları olsalar da belə. Və sonra deyir ki, وَاَوْ اِخْوَانَهُمْ Hətta doğma qardaşları olsalar da belə. اَوْ عَشِرَتَهُمْ Qohumları və yaxın dostları olsa da belə. Və fikir verirsiniz, cəmiyyətin ən üstün təbəqəsi sayıldı. Valideyn, doğma qardaş və ən yaxınlar. Bir müsəlmanın, bir şəxsin həyatında bunlar ən üstə gəlir. Ən birincilərdir. Ailəsi və ailəsinin qan qohumları. Və hətta şəriət sənə icazə vermədi ki, hətta Allaha və Rasuluna düşmən olanlardan biri, hətta bu ailənin üzvləri olsa da belə, hətta onların dostu olmayasan. Yəni, bu da nəyə qadır şəriətimizə? Vələ vəl-bəra. Dost düşmən məsələlərinə. Hətta fərcən qardaşlar, Allah Subhanahu va Taala burada gör, ən üstü danışdı, ən üstü məsələ çəkdi. Hətta fərz elin ki, o ondan aşağısı olsa necə bəs? Ən üstdə, ən yuxarı bu olduğu təqdirdə, müsəlman öz valideyni Allahın dininin düşməni olduğu halda, onunla dost olmaq onun icazəli deyilsə, bəs başqası necə? Və sonra şeyx burada sünnədən bəzi dəlillər gətirir. Sünnədən bəzi dəlillər gətirir. Və burada Ömür ibn Xattab üzr istəyirəm. Sahabələrdən bəzi dəlillər gətirir. Ömür ibn Xattab radiyallahu anhu bu haqda gözəl bir məsəl çəkir. Bu qardaşlar dinin içində olan insanın bəzi insan havaya düşən insanlar insanın arasında o müamilədən gedir qardaşlar məsələ. Və Ömür ibn Xattab radiyallahu anhu buyurur ki, həqiqətən də sünnənin düşmənləri rəy əhlilərdir. Rəy əhlidir. Yəni hav əhli. Hər bir hav əhli sünnənin düşmənidir. Çünki öz nəfsini, təbii ki, o hava ki, Quran və sünniyə tabi olmayıb. O hava ki, insanın öz nəfsinə, yəni şəri və pisliyi əmr eləyən nəfsə tabi olan hava. Və Ömər Xattab radiyallahu anhu o sifətin sahiblərinin, bu şeyi eləyənlərin sifətlərini, yəni öz miqyaslarını sayır və buyurur ki, o kəslər ki, öz dinlərində və yaxud da sünnəni əzbərləmədən insanlara hökm verdilər. Bilmədiklərini
bilmədikləri elmlə insanlara hökm verirlər. Və onlar bunu nə üçün etdilər? Və burada buyurur ki, Ömər ibn Xattab radiyallahu anhu, həya etdilər ki, onlara soruşulanda bilmirəm deməklərinə görə insanlar artıq onlardan üz döndərərlər. Həya etdilər buna görə. Və bunun səbəbi ilə də sünnə qaldı kənarda və öz fikirləri ilə Allah subhanahu wa ta'alanın dinindən başladılar hökm verməyə. Və bu da, qardaşlar, ən böyük hizbi, ən böyük dəstəni, ən böyük firqələri yaradan və hər bir bidət firqəsinin banilərindən, banisi budur. Ki, insanlar onlarda olmayan elmlə Allah subhanahu wa ta'alanın dininə hökm verdilər. Çünki soruşan, soruşulanın elminə möhtacdır. Çünki əgər soruşan elmin miqyasını, yəni ölçüsünü bilsəydi, zaten soruşmazdı. Necə ki, Allah Teala kitabında buyurur ki, əgər bilmirsinizsə, fəsəlu əhləz-zikri in kuntum la ta'lamun. İn kuntum la ta'lamun, yəni bilmirsinizsə bilənlərdən soruşun. Və bunu göstərir ki, bilməyən bilənin elminə möhtacdır. Və Allahdan qorxmayan, öz havasına tabi olanların da sifətindəndir ki, utandılar ki, bilmirəm demək sözdən utandıqlarına görə fəsad törətdilər. Ona görə sələfdən nə qədər əsərlər var. Onlar deyərlər ki, bilmirəm dinin yarısı, elmin yarısı, lə ədri. Bilmirəm elmin yarısıdır. Çünki bilmədiyinə görə soruşmayacaqsan. Bilmirəm sözünə görə soruşulmayacaqsan. Amma bilmədiyinə görə cavab versən, fitnəyə səbəb olacaqsan və soruşulacaqsan. Və sonra şeyx burada İbn Məsud radiyallahu anhunun sözünü gətirir və İbn Məsud radiyallahu anhu buyurur ki, İttəbi'u və lə təbtədi'u. Tabi olun, amma bidət eləməyin. İttəbi'u, yəni tabi olun sünnəyə. Sünnəyə tabi olun və o sünnənin üzərində və lə təbtədi'u və bidətə düşməyin. Fikir verirsə, qardaşlar, bu söz İbn Məsud radiyallahu anhun sözünü biraz dərindən düşünsək görəcəyik ki, bidətə düşməyin sözü hansı sözdən sonra gəldi? İttəbi'u. Tabi olduqdan sonra insan bidətə düşür, görünən budur. İnsan dininə tabi olduqdan sonra bidətə düşür. Ola bilməz ki, insan dininə tabi olmasın və sonra bidətə düşsün. Çünki bidətə düşmək, havaya tabi olmaq yalnız haradan sonra başlar, qardaşlar? İnsan dininə düşəndən sonra. Və mümkün də zahir və görünən də budur. Və İbn Məsud radiyallahu anh buyurur ki, və bu da sizə kifayət eləyər. İnsanın dininə tabi olması və orada bidətlərə düşməməsi. Və sonra isə İbn Əbbas radiyallahu anhudan söz gətirir Şeyx Rəbi burada və buyurur ki, Əleykə bil istiqaməti ittəbi' və lə təbtədi. Həmçində İbn Əbbas radiyallahu anhu İbn Abbas, Abdullah İbn Məsudun radiyallahu anhın sözünü bənzərini deyir. O deyərdir ki, əl-istiqamətu, müstəqim olun, yəni düz yol üzərində sabit olun və tabi olun o düz yola və o yolun üzərində bidətlərə düşməyin. Və Allah Teala kitabında buyurur ki, fəstəqim kəmə umirt, sənə əmr olunan kim tabi ol. İstiqamət sözü, yəni müstəqim olmaq, düz yolda olmaq Allah Subhanahu wa Taala öz kitabında öyrətdiyi kimi necə olmalıdır? Kəmə umirtə, necə sənə əmr olunduğu kimi. Allah Teala necə əmr etmişdi sabit olmaq, düz yol üzərində sabit olmasını? Muhammed öz rəsuluna deyir bu söz Allah Teala. Öz rəsuluna deyir ki, fəstəqim kəmə umirt, sənə əmr olunan kimi tabi ol. Əgər Muhammed sallallahu aleyhi ve sellemin boynunda vacib olan, özünə əmr olunan kimi tabi olmaq idisə, və zaten onsuz elə idi, bəs ondan qeyirlər necə? Və bunu göstərir ki, qardaşlar, bu iki əsəri, yəni İbn Məsud radiyallahu anhu və İbn Abbas radiyallahu anhunun sözlərini ikisini bir yerə qoyduqda, cəm etdiyi də görmək olar ki, qardaşlar, insan bidətə və havaya öz dinindən sonra düşür. Sünnəyə tabi olduqdan sonra düşür. Çünki sünnəyə tabi olduqdan sonra qardaşlar, niyə artıq o havalara düşür? Çünki havasını öz dinində öyrəndiklərinə yox, artıq özünün içində gələn nəfsani istəklərə görə öz havasına tabi olur. Və qardaşlar, bu qısaydı. Yəni, müqəddimə olaraq və inşallah gələn mövzular, gələn dərslərimizdə Şeyx Rabinin Peyğəmbər sallallahu aleyhi ve sellemin öz məkanı, öz qədir qiyməti və onun dininin qədir qiymətini olan hədisləri və yaxud da Allah subhanahu wa ta'ala özünün kitabında öz Rasulü haqqında verdiyi vəsifləri öyrənəcəyik. O vəsiflər ki, bizə Peyğəmbər sallallahu aleyhi ve sellem az da olsa təbii ki, o vəsiflər ki, Peyğəmbər sallallahu aleyhi ve sellemi bizə tanıdacaq və biz biləcəyik ki, o şəxs kim idi. Çünki şəxsin özünü tanımaq, şəxsin özünü tanımaq kömək eləyir ki, o şəxsin yolu tanınsın. Şəxsin özünü tanımaq kömək eləyir ki, şəxsin yolu tanınsın. Öncə ki, batil əhlindən, xüsusən də bəzi nəsranilər və yaxud da kitab əhlindən bəziləri deyərdilər ki, əgər bir fikri, bir yolu vurmaq üçün o yolun üzərində duranları vurmaq lazımdır. Və onların məşhur şüarlarından, necə ki, Şeyx Rabbi onu Mərhəbən ya talibül ilm kitabında da zikr eləyir. İstəsəz qayıda bilərsiniz. Orada şeyx onların öz mənhəcindən danışır. Kitab əhlinin ki, bir yolu, yəni sünnəni vurmaq üçün o yolun üzərində dayananları vurmaq lazımdır. Yəni, alimləri vurmaq lazımdır. O yolu öyrədənləri vurmaq lazımdır. Çünki
Az öncə də Allah Taala'nın kitabından xatırladığımız kimi Allah Taala nə dedi? Fəsəlu əhlə zikr in kuntum la ta'lemun. Bilmirsinizsə bilənlərdən soruşun. Allah Subhanahu va Taala demədi ki, bilmirsə kitaba qayıdın. Bilmirsinizsə gedin namaz qılın. Bilmirsinizsə susun. Və burdan kitab əhli hiləgərlər artıq təəssüf olsun bugünkü gündə bəzi müsəlmanlardan ilimlidirlər. Onlar bilirlər ki, qayıdılacaq yer var. Və o qayıdılacaq yer kimlərdir? Əhlə zikr, necə ki Allah Taala dediyi kimi, o zikrin əhli, yəni dini bilənlər, alimlər. Və onları vurmaq kifayət eləyir ki, insanların qayıdacaq yeri olmasın. Çünki zaten kitab, hədislər, sünnə və hədislər, Quran və hədislər zaten mövcuddur, var. Və bunların var olduğu təqdirdə bəs alimlərə qayıtmaq nə üçün? Çünki zaten sənə bunu bəyan edən, təbyin edən, bəyan edən o alimlərdir. Əgər alimlərə qayıdış olmasa, əgər alimlər olmasa, artıq sənin qayıtmağın necə olacaq? Və onların istədiyi kimi olacaq. O batil əhlinin. Onlar necə istəyirlər? Öz havalarına uyğun. Sən hər kəs öz havasına uyğun onu başa düşsün. Və hər kəs öz havasına uyğun bu dini başa düşsə, yəni fərqli-fərqli, çoxlarla, çoxlu-çoxlu mənhəclər ortaya gələcək. Necə ki, gündə təəssüf olsun, bunun üçün bu görülür. Amma bir havaya, yəni bir haqqa yönəlmə olsaydı, artıq bir mənhəcin üzərində müsəlmanlar sabit qalacaqlar. Və ona görə də qardaşlar, yəni Allah təala sizə güc-qüvvət versin bu dərslərdə iştirak etməyə. Yəni bu çox mühümdür qardaşlar. Çox mühüm dərslərdən, çox mühüm faydalardandır ki, bu faydaları qaçırmaq olmaz. Sabit olun bu dərslərin üzərində və ola bilsin ki, öyrənəcəyin hansısa bir xeyir ilə, hansısa bir fayda ilə Allah subhanahu va taala sənin əlindən çoxlarını islah eləsin. Sənin əlindən çoxlarını islah eləsin. Çünki islah etmək təkcə alimlərin işi deyil axı. Alimlər xeyir əhlini islah etdilər. Və xeyir əhli də özlərindən aşağı olan, xeyirdə aşağı olanları islah etməyə məcburdurlar. Çünki bu dəvət, bu haqqı çatdırmaq hamının üzərinə vacibdir. Və sən də o vacib olan şəxslərdən birisən. Əgər Allah Taala bu gün səni bura gəlməyə müvəffəq edibsə, əgər sən bu gün xeyri götürüb şəri dəf eləmək qabiliyyətindəsənsə və bu uğura, bu nəcəhə çatmısansa, artıq o deməkdir ki, sənin dilinlə insanlar xeyir yayıla bilər və sən də o xeyri insanlara gələ bilərsən. Və bu qədər, ən azından Allah bilir. Ümid edirəm ki, az da olsa, qısa da olsa fayda oldu və gələn dərslərdə inşallah, hər dərsimiz inşallah qısa olacaq, uzun olmayacaq. Yəni, hamıya rahat olsun deyənə. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem hərdən ümmətə qısaltmağa əmr eləyib. Hətta ilm tələbində də belə. Son olaraq bu hədisi vurğulamaq istəyirəm. Və Şeyx Rabi, hətta mərhəbən ya talibül ilm, az öncə dediyim kitabda Peyğəmbər sallallahu aleyhi ve sellem bəzi sahabələri ilm tələb eləmək üçün gələndə görür. Və səhv etməmsə 20 gün və yaxud da bir ay yaxın qalırlar və Allah Rəsulü onların evlərini istədiyini hiss edir. Görür ki, darıxırlar. Və Allah Rəsulü onlara getməyə icazə verir. Onlar həya edirlər, çünki artıq onların həyası indiki ümmətin həyasından dəfələrcə üstün idi. Baxmayaraq ki, 20 günün elm tələbəsi ilə illərin elm tələbəsi və yaxud da illərin ibadət edənə fərqli daxı, amma o 20 gün üstün idi bugünkü ümmətdən. Allah bu ümməti islah eləsin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onların evləri üçün darıxdığını hiss edir. Və Allah Rəsulu onları göndərir. Və onlar deyir ki, bildiklərinizi, eşitdiklərinizi dəvət edin. Və Allah Rəsulu onlara deyir ki, Muhammed sallallahu əleyhi və səlləm buyurur ki, namaz qılanda azan verin, biriviz, azan versin, biriviz. Və yaşda böyüviz imam dursun. Yəni, bu qısa hədisdən fayda odur ki, azan vermədə yaş şərt deyil, amma imam durmaqda şərtlər var. Ya böyük durmalıdır, ya da bilən durmalıdır. Və böyüyün də, yaşda böyüyün də imam durması sünnələrdəndir. Və burada qardaşlar, bu hədisdə bir kiçik faydanı son olaraq qeyd eləmək istəyirəm. Fikir verdinizsə, Peyğəmbər salsam ola qınamadı. 20 günü idi və yaxud da bir ay yaxın. Allah Rəsulun yanına elm tələbi üçün gəlmişdilər. Allah Rəsulun qınamadı. Nənə Allah Rəsulun yanındakı sahabilər onu qınamadılar. Təbii ki, Allah Rəsulun qınamadığını sahabilər qınamazlar axı. Bu onu göstərir ki, qardaşlar, insanın az bir müddətdə Allahın dini üçün əziyyət çəkməsi, onu tələb etməsi, orada da bir xeyirlər və faydalar var. Çünki qınanmadılar oralar. Amma təbii ki, o az, az örgünən, az əziyyət çəkən, təbii ki, az yerində qalsa, özü də fitnəyə düşməsə. Aydındır. Ona görə, qardaşlar, yəni bəzi bu sözlər işlədilir, bəzi sözlər gəlir, bəzi sözlər İnsanların dilində olur ki, filan kəslər az oxudu, filan kəslər çox oxudu. Məqsəd kimisə az oxumağı və kimisə çox oxumağı deyil. Məqsəd xeyrin danışılmağı, xeyrin yayılması və ona tabiçilikdir. Necə ki, Allah Rəsulu qınamadığı kimi və hətta nəinki qınamadığı kimi, heç Allah Rəsulu olaraq nəsiyyət belə etməz ki, bəlkə qalasız. Əksinə, Allah Rəsulu ümmətin içində ən rəhimlisi idi. Və bugün müsəlman da, sələfi də, əhl-i sünnəyə
nisbət olunan hər bir şəxs də Məhəmməd s.ə.v-in rəhmətindən özünə fayda götürməlidir. Və Allah Rəsulları getməyi nəsiyyət elədi. Getməyi dedi və bildiklərini əmr etməyi və getdiklər andırlar hansısa bir bilmədikləri bir xeyri öyrətdi. Və bu da əhlüsünnənin sifətidir ki, onlar rəhimlidirlər və nə o rəhim ki, o ədalət ki, Allahın və Rəsulun öyrətdiyi qədərdir. Ondan aşağı olsa zərərdir, ondan yuxarı olsa zərərdir. Altan istəyirəm ki, bizi xeyir üzərində sabit qalanlardan eləsin və bizi az da olsa eşidənlərdən və həmin eşitdiklərimizi az da olsa əməliyyənlərdən eləsin. Çünki ən böyük xeyir, ən böyük uğur insanın bildiklərini əməl etməsidir. Allah da bizi onlardan eləsin. Ən üzrün Allah bilir. Və subhanəkə Allahım bihəmdik. Əşhədu ən la ilahə illə ənt. Əstəqfirük Allahumma və ətubiləyik.